Bura Əsədin döyüşdüyü yerdir. Ağdam rayonundayıq. Ağdam müdafiəsi uğrunda gedən döyüşlərdə. Mənim qardaşım. Bax burada. Şəhid olmuşdu. Buranın qərargah rəisi idi. Şəhidin atası ilə gəlmişik. İndi biz gedirik. Əsədin şəhid olduğu yerə. Kapitan Həsənov Əsədin şəhid eləyən mərmi bax bura düşüb və buradan qəlpə. Bax burada duraraq buradan əmir verilmiş öz əsgərlərinə, öz komandanda olan əsgərlərə düşmən mövqeyinə ağır zərbələr yendirilmiş. Əsədin 4 gün döyüşdüyü vaxtda düşmənin üst bateriyasını, 5 zenit qurğusunu, 36 topunu və 150-dən çox ermənini məhv eləyib. Bax Əsədin, sən gərindən istəyirəm ki, torpaq götürəm və o torpağı Şuşadan xarab gülünə gətirib o torpaqda bastıran və Əsədin torpağının qəbrinin məzarının üstünə qoyan. Onsuz da ruhu rahatlıq tapıbdır. Bütün şəhidlərimizin istər 92-93-cü illərdə, istər 2020-ci ildə. Bütün şəhidlərimizin qarşısında baş əyirik. Onlara biz borçluyuq. Bu Azərbaycan torpağı, bu bayraq yer altında şəhidlərimizin çiyinlərində, yer üstündə hərbiçilərimizin çiyinlərində olduqca bu torpağın, bu torpaqda yaşayan, bu Azərbaycan xalqının kürəyini heç kim yerə vura bilməyəcək. Baxın, burada da şəhidlərimiz olub. Allah hamısına rəhmət eləsin. Burada 3 nəfər burada şəhid olub. Bir nəfər burada şəhid olub. Bax, belə buradan durub düşmənin hücumuna qarşı döyüşüblər. Bax, bax, bu torpaq çox qiymətlidir. Çünki burada bizim qardaşlarımızın qanı var. Və bu torpaq müqəddəsdir. Bu torpağı biz heç bir vaxt, heç bir zaman heç kimə, erməniyə, ümumiyyətlə heç kəsə verməliyik.